Özünə məxsusluğu ilə seçilən folklor nümunələrimiz nəinki Azərbaycanda, hətta ölkəmizin hüdudlarından kənarda da tanınır. Folklorumuzu yaşadan və təbliğ edən kollektivlərdən biri də Astara rayonunun Kakalos kəndində fəaliyyət göstərən Əvəsor xalq kollektividir. (1965-ci ildə 3 nəfərlik heyətlə yaradılan Əvəsor xalq kollektivinin hazırda 30 nəfər üzvü var. Təkcə rayonda deyil, respublikada keçirilən tədbirlərdə, eyni zamanda beynəlxalq festivallarda da uğurla çıxış edən Əvəsor kollektivinin repertuarı çox zəngindir. Həm əkin nəğmələri var, həm toy nəğmələri var. Xüsusilə Novruz nəğmələri həmişə repertuarda olur. Ona görə ki, Respublika mərkəzində keçirilən Novruz şənliklərində kollektivimiz həmişə çıxış edir. Həmişə çalışırıq ki, repertuarımız təzələnsin. Kollektivin üzvləri az yaşlılardan və böyüklərdən ibarət iki qrupda fəaliyyət göstərir. Onları Əvəsora bağlayan el nəğmələrinə olan sevgiləridir. Rəqsi çox sevdiyimə görə gəlirəm. Mən istəyirəm ki, xalq rəqsi, xalq mahnıları, folklor mahnıları həmişə sevə-sevə insanların dillərində yaşasın. Hazırda kollektivin repertuarında toy kompozisiyası, biçində, qardaş toyun mübarək, naz etmə rəqsləri, lay-lay, elçilik, xınayaxtı və digər folklor nümunələri var. Kollektivin ən çox yer ayırdığı isə əkin nəğmələrdir ki, bu da səbəbsiz deyil. Əzəli də bizim kəndimizdə. Çəltikçilik olub. Əkinə başlayan gündən nəğmələrlə başlayırdılar. Biçin çəltiyi biçin, əmbər bu çəltiyi biçin. Yəni belə mahnılarla çəltiyi biçirlər. Biçin çəltiyi biçin, yığın çəltiyi biçin. Əvəsora 2000-ci ildə Mədəniyyət və Turizm Nazirliyinin qərarı ilə xalq kollektivi adı verilib. Pərvanə Əliyeva, Vüsal Yaqubov, Astara.